Azərbaycanlılar və ermənilər sülh şəraitində birgə yaşaya bilərlər. Rusiyada yaşayan azərbaycanlılar və ermənilər bir-birlərinə qardaş deyirlər. APA-nın verdiyi məlumata görə, bunu Tbilisi-də keçirilən Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə həlli və vətəndaş cəmiyyətinin yeni missiyası adlı konfransda Rusiyada yaşayan erməni ictimai fəal Aksana Altunyan deyib. Atasının əslən Qarabağdan olduğunu söyləyən Altunyan bildirib ki, Azərbaycan və Ermənistan arasında təmas xəttinə toqquşmalar olanda çox böyük narahatlıq keçirir. Azərbaycan və Ermənistan arasında hərbi əməliyyatlar dayandırılmalıdır. Biz qadınlar müharibə əleyhinəyik. Münaqişə bizə lazım deyil. Münaqişənin yeganə həll yolu sülhdür. Erməni ictimai fəal bu yaxınlarda Bakıda olduğunu və qonaqpərvərliklə qarşılandığını vurğulayıb.